Maraq və həyəcanla çıxdığımız yol uzaq olmasına baxmayaraq bizə qısa gəldi. Gedəcəyimiz ünvana yaxınlaşdığımızı sərinləyən havadan bildik. Kənd cəmaatının heyvandarlıq, bağçılıq və arıcılıqla məşğul olduqları barədə öncədən məlumatlı idi. Ona görə də səhər o başdan örüşə çıxarılan qoyun quzunun mələşməsini eşidəndə bildik ki, əleyhiyə varmışıq. Hava azacıq işıqlansa da ayın izi səmada hələ də qalmaqdaydı. Kənd çayının şırıltısı, quşların səsi sanki bu yerlərin cənnət məkan olduğundan xəbər verirdi. Əyri çayın sol sahili Qapçıq dağının ətəyi. Bura Azərbaycanın incisi sayılan Ordubadın Ələhi kəndidir. Adının hərfi mənası sökəkliyi olan bu kənd, adının hərfi mənasından çox-çox uzaqlarda inkişafın zirvəsindədir. Dağların himayəsində olan kəndə daxil olduq. Gördüyümüz mənzərə ilk baxışda şəhəri xatırlatdı. Müasir üslubda tikilən kənd, xidmət mərkəzi, 80 yerli, 2 mərtəbəli yaraşıqlı məktəb binası, qarşısında gülçüçəklə dolu bağça. Alim Ağayev həyat yoldaşı ilə birgə bu məktəbdə çalışır. Onlar əslən Zulfalı olsalar da təyinatla bura göndəriliblər. Alim müəllim deyir ki, vətənin uca zirvələrindən birində gələcəyimiz olan gənclərin təhsili keşiyində durmağın özü də şərəfli işdir. Mən Zulfa rayon Camaldin kənd sakini olsam da 2012-ci ildə həyat yoldaşımla bərabər Azərbaycan dili və ədəbiyyat ixtisası üzrə müəllim təyin olunmuşam. Bugün 4-cü ilimdir ki, Ələhi kəndində müəllim işləyirəm. Və bugün hal-hazırda dövlətimizin qüdrətinin, dövlətimizin qayğısının bariz nümunəsi olan məktəbimizin qarşısında dayanmışıq. Həqiqətən də qürurlanırıq, sevinirik ki, biz dövlətimizin bizə yaratdığı bu cür qayğı ilə əhatə olunmuşuq. Bəli, Naxçıvan Muxtar Respublikasının hər diyarı, hər qarışı, hər torpağı əzizdir, qədimdir, istidir, doğmadır. Ancaq bugün biz burada məskunlaşmışıq, artıq biz buranı öz dədə-baba yurdumuz, öz qədim ocağımız, hətta belə deyərdim, doğulduğumuz yer hesab edirik. Bizim gəlişimiz kəndin qonaq qaralı vaxtına təsadüf etmişdi. Aşıq Ələsgər demişkən, qüdrətdən səngərli qalalı olan dağları sinəsinə sipər edən kəndin yay aylarında cəlalı bir başqa olur. Hara baxdıq gülüş sədası, uşaq səsə eşitdi. Kabab iyi, samavar tüstüsü qonaqların istirahətdə olduğunu deyirdi. Kəndin demək olar ki, hər evində qonaq vardır. Şairlərin, yazarların sözü var. Deyir, biz çəklə qışı bahar sanmaram, ev gülündən bahar ətri duymaram, saatlarla baxmaqla doymaram, o yerdə ki, təbiətin özü var. Bu ələyəli təbiətin özüdür, tarixin özüdür. Çünki haraya dönürsən bir körpüsü, bir tarix abidəsi, haraya dönürsən bir bulağı, mənzərəsi, xüsusən gözəl havası. Hələ insanların qonaqpərvərliyini demirəm, əgər bunu da üstə gəlsək, əvəz edilməz. İstirahətə gəlirik, yaxşı istirahət edirik, xoş münasibət görürük. Yaxın günlərdə getmişdim Ordubadın şəhərinə, baxmağa, dolanmağa, yaxşı böyük təsəvvür bağışladı mənə. Çox təmiz, çox gözəl, çox sərqəli, yolları gözəl, çayları gözəl, dağların gözəl bitkilərindən. Mən qara çay içməmişəm burada, valla, anlıyorsam. Ancaq təbii belə otlar sayısın. Bununla artıq insana nə lazımdır? Yoldaşım dediyin kimi çox gözəl yerdir. O gün iş yoldaşımı zəng elədi bura. Elə danışıram, deyir, haradasan? Deyirəm, bəs Ordubaddayam. Deyir, mən də gəlmişəm Naxçıvana. Deyir, o necə təmizdir, necə gözəl. Çox, çox deyir, orada ev almaq olar. Deyirəm, gəl, yaxşı olar. Deyirəm, hələ xəbərin yoxdur, kəndlərdə zibil yığırlar. Deyir, ola bilməz. Deyirəm, bəli, yaşıqlar qoyurlar. Cəmaat zibil daşıyır, tökür yaşıyır, daşıyır. Deyir, heç bir yerdə mən işitməmişəm. Deyirəm, bəli, buna Avropanın nəfər qədər oldu, nəfər qədər oldu. Ümumiyyətlə, hər kəsin üzündə təbəssüm, xoş əhval ruhiyyə, niyə də olmasın? Sərin bulaqlar, bərəkətli torpaq, müalicə və əhəmiyyətli mineral sular. Mineral bulaqlarına söhbət açılmışkən, kəndin böyrək və ağciyər xəstəliklərinin müalicəsinə xeyri olan mineral bulaqları da var. Budur Mineral Sular Müzeyi olan Naxçıvanın bulaqlar seriyasından daha bir neçəsi. Bu yerlərin loğman təbiətindən bəhrələnən zəhmət müzəssəməsi arıların əsəyə gətirdiyi bal min bir dərdin dərmanıdır. Ömrünün 25 ilini arıçılığa sərf edən Fikrə Sultanov dedi ki, yazda cəmi 2 ay diqqətli olub zəhmət çəksən, barını görərsən. Yaz dövrü bunun 2 ay əziyyəti olur. Dərman verməlisən ki, dərman bütün xəstəliklərdən onu azad edir. Arıçılığla ailəm uşağımı çox yaxşı dolandırmışam, uşaqlarıma şəraitlər qurmuşam.
Kəndin dar küçələrində çəkiliş apardığımız zaman bir səs bizim diqqətimizi bir anlıq da olsa işdən ayırdı. Dəmirçiliyi atasından öyrənən Məcid Sədiyev dedi. Atam bu işlərlə məşğul olurdu. Atam rəhmətə gedəndən sonra mən onun yanında çox görüb götürdüyümə görə indi onun sənətini davam etmək istəyirəm. Kənd cəmaatən atan nallayırıq. Nə əlimdən gəlirsə köməkləri bildiklərimi eləyirəm. Kənddən keçən Kilan çayın sərinliyi, səsi və bunların qədim körpü ilə vəhdəti insana baxmaqdan doymadığı mənzərə seyrətdirirdi. Gördüyünüz bu körpü 18-ci, 19-cu əsrə aid Ələhi kəndinin eyni adlı körpüsüdür. Uzunluğu 30, eni 3, hündürlüyü 6,5 metr olan bu körpünün inşa edilməsi üçün yonulmuş bozdaq daşlarından istifadə olunub. Biz getdik, Ələhini gördük. Tamaşaçılarımızda da kənd haqqında təəssürat yaratmağa çalışdıq. İmkan düşəndə bu yerlərə səyahət etmək isə hamısından yaxşıdır. Atabəy Səyyad, Razim İsmayıllı, Nikli İbrahimov xəbərlər.